Akif Hezan Tekmedir. Bir ağda dili kalmış sevgimin, kırkı çıxıp dili kalmış sevgimin, həsrətindən külü kalmış sevgimin, tongalımda köz safmayıp ağlamayıp. Xəyallara yenə sənsiz daldım mən, sənin deyil, tənhalığın oldum mən. Yollarında boynu bükük kaldım mən, baş koymağa diz tapmayı bağladım. Sevgi tapma, itirmeye izimi, özge güzel okşamadı gözümü, göz yaşına öğrettiğim üzümü, sökmeye üz tapmayı bağladım. Barışmaram, xəyanətlə, nifrətlə, sevgin yoxdur, yetirəsən sən qətlə. Ötən günə çox boylandım həsrətlə, dönmək üçün istahmayı bağladım. Yazıq sevgim, qaldı çılpaq, həm yalın, dəyişmədi nə duyğusun, nə halın. Baxışında yetim kalmış sualım, cevabını düz tapmayı bağladım. Bu sevdanın soyğundan atıldım, ocaq olup öz odumla çatıldım. Ayrılığın ateşinə tutuldum, danışmağa söz tapmayı bağladım. Mən Akifəm, xəzan vurmuş ömrüm var, ürəyimin başını alıb yenə qar. Ürəyimdə son ümidi yudular, ürəyimdə son ümidi yudular, dəf etməyə bez tapmayı bağladım.